Azərbaycan Respublikasının Gənclər Fondunun maliyyə dəstəyi ilə Azərbaycan Respublikası Gənclər Təşkilatları Milli Şurasının texniki dəstəyi ilə Gənclər Təşkilatları Fəaliyyətlərinin Dəstəklənməsi Proqramı çərçivəsində Yeni Yazılar və Sənətlər İctimai Birliyi gənclərin kreativ inkişafı üçün maraqlı bir layihə işləyir. Layihə biznes innovasiya, gənclər üçün innovativ kreativ peşə və ixtisasların təbliği anlanır və əsas mərzi də öz işlərini qurmuş və bu işlərdə, bu bizneslərdə böyük uğurlar qazanmış şəxslər vasitəsilə yeni nəslə motivasiya verməli. Bizim bu çəkiliş zamanı çox maraqlı bir hadisə baş verdi. Biz planlaşdırdığımız vaxtda gənclərlə birlikdə çəkilişə gəlmişdi və Azərbaycanda, Bakıda çox tanınmış bir həkim, stomatolog, peşəkar bir tibb mütəxəssisi, tibb xadimi Arzuman bəy Əskərlinin iş yerinə gəlmişdi. İbn Sina, Bəhvəniyar, Ömər Xəyyam, Doktor Nəriman Nərimanov. Bunları hamısını birləşdirən bir cəhət var. Onlar həm həkimdilər, həm də ictimai xadim, mədəniyyət adamları, sənət adamları, filosofları. Arzuman həkim haqqında Azərbaycan cəmiyyətinin müxtəlif nümayəndələrindən, xüsusən də onun xeyriyyəçi həkim olaraq xidmət etdiyi qazilərdən, gənclərdə çox xoş sözlər birləşdi. Hər dəfə mən fikirləşirdim ki, bu Arzuman həkim kimdir ki, hamı bunun haqqında xoş sözlər deyir. Çünki Azərbaycan cəmiyyətində bilirsiniz də, tanınan adam haqqında həmişə eyni fikir olur. Müxtəlif fikirlər olur, ən azı özündə bilirlər, təbidir bu da. Amma doktor haqqında həmişə xoş sözlər işlənirdi və mən də həmişə ehtiyac olurdu ki, doktorla görüşüb bir söhbət edeyim. Qorxmayın, mənim dişimdə problem yoxdur, ona görə doktorun yanına gəlməmişə. Mən doktorun yanına ona görə gəldim ki, Gənclər Fondu və Gənclər Təşkilatları Milli Şurasının maliyyələşdirdiyi bir layihə ilə əlaqədar biz 3 proqram hazırlayırıq, veriliş, silsilə verilişlər hazırlayırıq və burada gənclərə tanınmış insanlarımız, amma faydalı, xeyir verən, öz işini quran, sadəcə danışan, şeyi söyləyən, nəğmə oxuyan yox, onlar da lazımdır bizim üçün. Amma konkret bir praktik işlə məşğul olub, öz işini quran. Hansısa dövlət məmuru olaraq yox, onlar da lazımdır. Hansısa bir qonunun biznesində işləyən, atanın əlinə atlı işləyən yox. Bax, belə ki, doktorun öz atası da həkim olub, mən bildiyim qədər də. Və Tovuz bölgəsində hansı ki, 2-ci Qarabağ müharibəsi məhz orada başladı və mən bilirəm ki, doktor da tez-tez ora gedir, hərbiçilərin arasında, gənclərin arasında olur. Yekunlaşdırıb öz fikirlərimi nəyə demək istəyirəm? Doktor, bax, siz həyatda uğurlar qazanmışsınız, öz işinizi qurmuşsunuz, bu və digərlərdə də xalqa xidmət edirsiniz və siz gənclərə örnək olan bir şəxsiyyətsiniz. Haradan idi bu motivasiya sizə? Atanız verdi, məktəb verdi, xalq verdi, gənclərimiz üçün də maraqlı olan. Çox təşəkkür edirəm maraqlı sualınız üçün. Mən ilk olaraq oradan başlayayım ki, mən institut illərindən sonra həkim kimi fəaliyyətə başladığım dövr təsadüf elədi Respublika Əllərin Bərpa Mərkəzinə. Mən uzun illər orada çalışmışam. Respublika Əllərin Bərpa Mərkəzində müalicə alan Azərbaycanın 1-ci Qarabağ müharibəsinin qeyrətli oğulları idi. Hansı ki, onların dayaq hərəkət sistemində böyük problemlər var idi, o qolunu, ayağını vətən uğrunda yalın əllər, tankı üstə gələnlər. Yəni, o 1-ci Qarabağ müharibəsi illərində də bizim bilirsiniz ki, müharibə dövründə çox igidlərimiz, yəni onların sayəsində, yəni düzdür, həmin dövr elə bir siyasi dövrə təsadüf elədi ki, çox çətinliklərimiz oldu. Yəni, biz bir xalq olaraq böyük sınaqlara məruz qaldıq, faciələrlə üzləşdik, 20 yanvar hadisələri oldu, ondan sonra Xocalı faciəsi. Həm dövlət müstəqilliyi, həm də düşmənlər. Bəli, yəni kövrək, o zaman müstəqilliyimiz yeni qazanılmışdı, kövrək illərini, 2 illəri idi, yəni onun üçün çox çətin illərimiz var idi. Və mən, belə deyək, qismətdən uzun illər həmin insanlarla bir yerdə çalışmışam. Mən müalicə alıbdır bizim rehabilitasiya mərkəzində, Bərpa mərkəzində.
o dövrdən onlarla sıx təmasda olduğum üçün, yəni o insanların Xocalı soyqırımına məruz qalmış, əsirlikdə olan, nə qədər insanların, onların o əsirlikdəki heç bir, bəlkə də Alman faşizmi dövründə də o cür işgəncələrə məruz qalmamışdı bizim xalqımız, soydaşlarımız ki, işgəncələrə məruz qalmış. Yəni onlar onu danışdıqca, o mən həmin vaxtı onlarla bərabər onu yaşamışam. O ağırlıqları yaşamışam, o gözlərimin qarşısında olub. Uzun illər, 22 ilə qədər mən Respublika Rehabilitasiya Mərkəzində bizim 1-ci Qarabağ müharibəsinin əlləri ilə birgə çalışmışam. Çünki onun gənclərə deyiləsi çox sözləri vardı. Arzuman müəllim indi onunla biz danışan zaman həkim bizə bir çox fəaliyyəti ilə bağlı məsələləri danışacaq. Amma mən istərdim ki, o hadisəni biz əvvəl gənclərimizə göstərək. Çünki Arzuman müəllim həm də mükafatlandırılacaq. Mükafat isə biliriz ki, xalqın, dövlətin, toplumun, cəmiyyətin hər hansı bir tanınmış fərdə ictimai təşəkkürü, çox sağ olun, sevgisi deməkdir. Gəlin, biz onu izləyək, sonra doktorla söhbətimizi davam etdirəcəyik. Gənclər, bizi izləməkdə davam edin, biz indi sizə yeni bilgilər verəcəyik. Bayağı da qeyd etdiyimiz kimi, ölkəmizdə çox dəyərli insanlar var, peşəkarlar var və o peşəkarlar hər dəfə cəmiyyətin müxtəlif təbəqələri, qeyri-hökumət təşkilatları, dövlət tərəfindən müxtəlif medallar, orderlər, diplomlarla təltif olunur. Çünki xalqın da çox sualı məhz bu formada verilir və bugün biz Nərmin xanımla doktor, Arzuman doktorun yanına gəldi, həkimin ofisinə gələndə biz çəkiliş üçün gəlmişdik, amma eyni ilə təsadüfən, ya da ki, zərurətdən bilmirəm doktor, niyə ikisi də bilərsən. Xoş, gözəl bir təsadüf idi ki, bugün həm də doktora Nərmin xanım və onun təmsil etdiyi təşkilat diplom və mükafat verir. Gəlin onu dinləyək, sonra söhbətimizi davam etdirəyik. Buyurun, Nərmin xanım. Təşəkkür edirəm, Aydın xanım əli. Mən Arzuman doktor haqqında nə qədər danışsam da azdır. O həm gözəl insan, həm peşəkar stomatolog, həm də çox xeyriyyəçi bir insandır. Doktor, nə yaxşı ki, siz varsınız, sizin kimi insanlar bizim cəmiyyətə çox vacibdir, bizim cəmiyyəti irəli aparır hər mənada. Həm də bizim bu şəhid ailələrinin, milli qəhrəman ailələrinin, qazilərin yanında olur. Və biz bir təşkilat olaraq, Milli Qəhrəmanlar Tanıtma İctimai Birliyi olaraq sizi bugün, təbii ki, sizin zəhmətinizin qarşılığı olmasa belə kiçik bir hədiyəmizdir. Sizi xeyriyyəçi həkim mükafatı təqdim eləmək istəyirəm. Çox sağ olun. Və bu da xeyriyyəçi həkim diplomu təqdim eləmək istəyirəm. Çox sağ olun, doktor. Elədiyiniz hər şey üçün təşəkkür edirəm. Bizim yanımızda olursunuz. Həmişə şəhid ailələrinin, qazilərinin, gənclərin, qəhrəmanın, həmçinin siz gənclərə örnəksiniz. Çox sağ olun. Mənim özüm də sizdən çox örnək götürürəm, xeyriyyəçi işlər görürəm sizin sayənizdə. Çox təşəkkür edirəm etimadınıza görə. Mənim üçün həqiqətən çox dəyərli, əziz və böyük qiymətdir, çox dəyərli mükafatdır. Təşəkkür edirəm etimadınız üçün bir daha. Siz çünki qaldı, düşünürəm ki, hər bir Azərbaycanın, hər bir vətəndaşın bir vətəndaşlıq borcudur. Yəni biz bu son dövrlərdə, yəni müharibə zamanı ən azından hər bir kəsin, bütün xalqımızın birliyinin şahidi oldu. Çox şükür olsun ki, bu şərəfli dövrü yaşamağı Allah bizə nəsib etdi. Yəni, biz bu dövrü yaşadığımız üçün, yəni uzun illər idi torpaqlarımız düşmən tərəfindən işğalda idi. Hər birimiz qisas hissi ilə bu günümüzü gözləyirdik ki, elə bir gün gəlib çatsın ki, biz torpaqlarımızı azad edək. Allah onu bizə nəsib etdi. Bunun üçün biz ilk növbədə bu şərəfi bizə yaşadan əskərlərimizə, şəhidlərimizə, onların doğmalarına, onların doğmaları qarşısında biz baş əyirik. Bir ömür borcumuz bitməz. Bu şərəfi yaşadan Ali Baş Komandanımıza, yəni o müzəffər ordunu düşmənin qarşısına çıxarıb, böyük bir qələbəni qazanmağında onun rolu əvəzsizdir. Qazilərimizə Allah can sağlığı versin. Təbii ki, yəni həmin dövrdə bütün xalqımızın birliyinin bir şahidi olduq.
statusundan, vəzifəsindən asılı olmayaraq, hər kəs Azərbaycanda yaşayan bütün xalqlar, bütün millətlər yumruq kimi oldu. Doğrudan da bir yumruq kimi olub. Ön sırada da gənclərimiz. Həbi, gənclərimiz, ilk növbədə gənclərimiz, biz onların, gənclərimizin qəhrəmanlığının şahidi olduq. Gənclərimiz doğrudan da tarix yazdılar. Yəni bundan sonra heç bir zaman Azərbaycan tarixindən silinməyəcək bir tarix yazdılar. Gənclərimizə biz çox borcluyuq, gənclərimizə biz də nümunə olmağa çalışdıq. Bu barədə birazdan danışacağıq doktor. İnşallah. Təşəkkür edirəm Nəmi xanım sizə və əsasən gənc qazilərdən ibarət təşkilatınızın nümayəndələrinə. Təşəkkür edirəm. Bilirəm ki, Nərman rayon şöbəsinin həm də sədri, hörmətli ətəm müəllimdir. Bizim də salamlarımızı çatdırım. Dostumuz qazi, o həmçinin özü də aprel döyüşlərinin iştirakçısıdır və vətən müharibəsinin iştirakçısıdır. Salamlayıram. Qələbəmizi həmçinin ona da borcluyuq. Təbiblərin belə bir sözü var. Gənc olanda yaşlılarla, yaşlı olanda gənclərlə gərək söhbət edəsən, danışasan, ünsiyyət qurasan. Amma doktorun ya zəlzələdən, ya vəlvələdən özü də danışdığı kimi xalq müsibətdə olan zaman, 1-ci Qarabağ müharibəsi zaman sırf yaralı gənclərimiz olub və o gənclərə motivasiya verib. Həm onlara tibbi cəhətdən kömək edib, həm də mənəvi cəhətdən. Mənim sualım doktoradır. Doktor, gənclər arasında, yəni o dövrün gəncləri ilə müasir gənclər arasında fərqi necə izah edərdiniz? Mən onu deyə bilərdim ki, bugünkü gənclərimiz haqqında bizim bugünkü gənclərimiz dünyaca sayılan, seçilən, kifayət qədər müasir düşüncəli, dünya görüşləri, kifayət qədər böyük olan, geniş olan, dünyanın istənilən inkişaf eləmiş ölkələrində Azərbaycanın adını layiq izincə təmsil edə biləcək gənclərimiz var. Bizim gələcəyimiz əmin əllərdədir. Mən bunu 100% əminliklə deyə bilərəm. Çünki gənclərlə çox böyük təmasım var. Onlarla bərabər idman edirik. Tez-tez konferanslarda birgə oluruq. Yəni, bugün Azərbaycanın kifayət qədər intellektual səviyyəsi çox yüksək olan və Azərbaycanı kifayət qədər yaxşı təmsil edə biləcək gənclərimiz var. Yəni, Azərbaycanın müstəqilliyi 30 ildir qazanılıb, amma bu 30 ildə bizim o qədər yüksək göstəricilərimiz var ki, bizim gənclərimizin bu son 2-ci Qarabağ müharibəsində göstərdiyi cəsarəti, müharibə dövründə əldə etdiyimiz nailiyyət, bugünkü gündə bütün dünyanın aparıcı ölkələrin hərb sənayesi bizim gənclərimizin hərbini öyrənirlər, onların təcrübəsini öyrənirlər. Bizim xüsusi təyinatlıların Şuşanı alması dünyada bir ilkdir. Yəni, inanılmaz bir şeydir. Yəni, gənclərimizin çox kifayət qədər böyük nailiyyətləri vardır. Bugün gənclərimiz tarix yazır. Bugün gənclərimiz istər musiqi aləmində, istər mədəniyyət sahəsində, istər hərb sahəsində, yəni bütün dünya ölkələrinə nümunə olacaq gənclərimiz var. Yəni, biz bundan çox sevinirik, fərq edirik, gənclərimizlə fərq edirik. İstər tip sayəsində, mən sizə çox əminliklə bildiyim, bələd olduğum tip sayəsində, bizim o qədər tip sayəsində gənclərimiz var ki, dünyanın aparıcı ölkələrində onların qazandığı zəfərdən, onların qazandığı nailiyyətlərdən ağız dolusu danışırlar. Son zamanlar Azərbaycan təbabəti, xüsusilə stomatologiya, dünya təbabəti ilə, stomatologiyası ilə yarışa biləcək səviyyədə uğurları var. Mən sizə deyim ki, gənclər bütün sahələrdə olduğu kimi, o cümlədən tibbdə, xüsusilə stomatologiyada çox böyük uğurlar əldə ediblər, konferanslarda iştirak edirlər, müasir tibbi təmsil edirlər, müasir dünyada hansı tibb sahəsində yeniliklər varsa, onlar qısa bir zamanda mənimsəyirlər,
Azərbaycanda tətbiq edirlər. Mən sizə əminliklə deyim ki, artıq dünyanın inkişaf eləmiş ölkələrindən Azərbaycana tip turizmi o qədər inkişaf edib ki, gənclər orada xüsusi yer tuturlar. Doktor, bu barədə birazdan danışacağıq, amma bu yerdə mən istəyirəm ki, doktorun həm də yetişdirdiyi peşəkar həkimlərlə bağlı bir görüntü alın. Razılaşaq ki, ən peşəkar insanı əgər öz ardıcıllarını yetişdirmirsə, o ən azı tarixdə qalmayacaq. Doktor, mən bilirəm ki, siz həm də praktik pedagogiya ilə məşğulsunuz və öz bilgilərinizi, təcrübələrinizi nəsil-nəsil gələn yeni şagirdlərinizə, belə demək mümkün ki, tələbələrinizə, yəni ardıcıllarınızı öyrədirsiniz. İndi yəni ki, hörmətli operatorumuz göstərəcək. Necə olur bu, indiki gənclərdə öyrənməyə həvəs var mı, doktor? Çox böyük həvəsləri var. Sizin burada həkim həkimlərinizin gəncləri görürük. Gənc həkimlərimizdir, gələcəyimiz olan, həmin əllərdə olan gənc həkimlərimizdir. Bəli, mən uzun illərdir gənc həkimləri yetişdirilməsi ilə də məşğul oluram. Və öyünərək deyə bilərəm ki, bu günlər Respublikamız müxtəlif bölgələrində çalışan həkimlər zamanında mənim tələbələrim olub, bizim yanımızda, mənim yanımda təcrübə keçiblər və bugün kifayət qədər yüksək səviyyədə təmsil edirlər. Mən gələcəyin həkimlərinə çox güvənirəm, düşünürəm ki, gələcəkdə çox yaxşı atsan qazanmış. Yəni, bu günləri bizim bölgələrimizdə o həkimlərin özlərinin məxsus olan klinikaları var, məşhur həkimlərdən sayılırlar, kifayət qədər öz sahələrində tanınıblar. Və mən də bundan çox sevinirəm, çox fərəh duyuram, qürur hissi keçirdirəm. Doktor, stomatologiya elə bir sahədir ki, burada ixtiralar tez-tez olmur, razılaşır. Yeniliklər olur. Bizim gələn bu yeni həkimlər, sizdən öyrənmək istəyən tələbələriniz, onlarda nə isə qeyri-adi bir patentə yaxın ola bilir. Olur. Yəni, stomatologiya belədir ki, yeniliklər, hər il yeni müasir dövrümüzdə texnologiyalar çox inkişaf edir, o cümlədən stomatologiya sahəsində. Gənclərimiz bugün, mən deyərdim ki, turizm, tibbi turizm dedim, onun müasir dövrümüzü damarını tutaraq çox yaxşı bilgiyə malikdirlər və kifayət qədər yaxşı aparaturalar, dünyanın ən aparıcı ölkələrinə məxsus olan avadanlıqları Azərbaycanda tətbiq edirlər. Və çox da yaxşı uğur qazanırlar. Gəlin bu barədə danışaq. Prezident İlham Əliyev artıq 10 ilə yaxındır ki, neft kapitalını qeyri-neft kapitalına çevirmək məsələsini ortaya qoyub. İnsan resurslarının, peşəkarların artırılması, Azərbaycanda innovativ, kreativ sahələrin biznesin inkişafında maraqlı olduğunu göstərmək üçün Azərbaycanda bilir ki, çox saylı tədbirlər keçirilir. Avropa oyunları, Eurovision, Şərq oyunları və digər. Keçirilən həm də mən bildiyim qədər tibbi sərgilər də və tibb biznesinin inkişafı. İndi Arzuman doktor çox maraqlı bir sahəyə toxundu. Mən onun fikirlərini, sırf onun bu sahə ilə bağlı fikir və təkliflərini dinləmək istəyirəm ki, gənclərimiz motivasiya alsınlar və öz bizneslərini quranda məhz bu sahədə yönəlsinlər. Arzuman bəy, yəni verilişdən əvvəl bir söz demişdi ki, Azərbaycanda tibbi turizmin inkişaf etdirmək lazımdır. Həqiqətən də, Lerikdən tutmuş Naxçıvana qədər, Tovuzdan tutmuş Qubaya qədər dağlarımızı, tarlalarımızı axtarsa, hər yan dərman bitkilərdir. Biz bunlardan niyə istifadə etmirik? Gəlin, doktorun fikirlərini dinləyək. Bəli, tibbi turizm dediniz, kifayət qədər Azərbaycanda tibbi turizmi inkişaf etdirəcək və ona potensial imkanı yol verəcək gənclərimiz var. Mən sizə sadə bir misal deyim. Keçən il Dubayda keçirilən Ümumdünya stomatoloji sərgidə Azərbaycanı kifayət qədər çox gənclər təmsil edirdi. Və keçən ildən bu ilə, indi bu ildə, fevral ayında yenidən Dubayda həmin sərgi keçiriləcək. Xeyli firma, Azərbaycanda olan stomatoloji firmalar, tibb sahəsində olan klinikalar təmsil edirdilər və onlar kifayət qədər orada çoxlu özlərinə göstərdilər və sübut etdilər. Bu turizm çox, belə deyək, sürətlə inkişaf edir. Burada gənclərimizin rolu çoxdur. Mən əminəm ki, inşallah yaxın gələcəkdə Azərbaycanın gəncləri bütün dünyada atsan qazanmış, kifayət qədər uğurlara imza atmış gənclərimiz var. Gənclərimiz olacaqdır. Bu günləri də
biz şahidi oluruq dünyanın aparıcı ölkələrində nə qədər uğura imza atmış gənclərimiz var. O cümlədən dediyim kimi bayaqları dediyim kimi tip sahəsində də kifayət qədər tanınmış bizim Azərbaycanlı gənclərimiz var. Və yaxın gələcəkdə də dünyanın müxtəlif ölkələrindən istər stomatologiya, istər cərrahiya, istər kosmetologiya, yəni tibbin müxtəlif sahələrində kifayət qədər bizim tanınmış mütəxəssislərimiz və özlərini sübut etmiş mütəxəssislərimiz vardır. Yəni bugün artıq Azərbaycandan digər ölkələrə, İrana, Türkiyə, Rusiya getməyə heç ehtiyac yoxdur. Çünki bizim özümüzdə o qədər gözəl bilgisi, potensialı doğrudan da, yəni bu kamera qarşısında populist çıxış kimi hesab etməsinlər və oradan da elədir, biz bunu istənilən konferanslarda şahidi oluruq, görürük. Yəni bizim kifayət qədər çoxlu gənclərimiz var ki, yaxın gələcəkdə əksinə digər ölkələrdən, qonşu ölkələrdən belə Azərbaycanda tibb sahəsinə müraciət edən insanların sayı çoxalacaqdır. Bu da bizim gənclərimizin, yəni öyrənmək, öyrətmək istəyi çox yüksək olan gənclərimiz sayəsində olacaqdır. Yəni doktor demək istəyir ki, biz ola bilər ki, Mercedes kimi maşın istehsal edə bilməyək, amma bölgələrimizdə olan dərman bitkilərindən tutmuş, saf havamıza qədər, mətbəximizə qədər müəyyən bir kreativ, innovativ biznes sahələri yaradıb tibbi turizmi inkişaf etdirə bilərik, elə deyilmi doktor? Əlbəttə. Yəni düşünürəm yaxın gələcəkdə siz dediyiniz kimi bəlkə də Mercedesin özünü Mercedesdən də yaxşı ixtira edən gənclərimiz olacaqdır. Yəni bu qısa bir təcrübəsi olan bir dövlət üçün, yəni yaxın bir müstəqillik qazanmış bir dövlət üçün bu günləri kifayət qədər çox uğurlara imza atmışıq, qazanmışıq. Düşünürəm ki, yaxın bir zamanda da həm texnika sahəsində, həm tibb sahəsində, həm musiqi, həm mədəniyyət, yəni o qədər gözəl və potensial imkanı çox böyük olan gənclərimiz var. Mən düşündən dırnağıma qədər gəncliyimizə inanıram, güvənirəm və olduqca pozitiv fikirlərdəyəm. Düşünürəm ki, Allah qoysa inşallah bizi dünyada bizim həm elmi potensialı, həm mədəni, həm mənəvi dəyərlər çox yüksək olan gəncliyimizin olacağına və onlar bütün dünyada tanınacağına mən əminəm. İnşallah böyük belə pozitiv fikirlərlə gəncliyimizi salamlayıram, gəncliyimizə güvənirəm və gələcəkdə gənclərimizin dünya şöhrətli, tanınmış insanlardan olacaqlarına əminəm. Nəsillər arasında həmişə rəqabət olur. Gənclər deyirlər ki, nə yaşlılar bizi sıxışdırır. Yaşlılar da deyirlər ki, bizim uşaqlıq gənci vaxtımız qızıl əsr idi. İndiki gənclər tənbəldir. Daha gözəl idi. Bəli, doktor siz necə düşünürsünüz? İndiki gənclər tənbəldir yoxsa işgüzardır? Xeyr, mən elə düşünmürəm. Yəni o tamam yanlış bir fikirdir ki, yəni biz də gənc olanda düşünürdük ki, hə, hər zaman sizin sözünüzə qüvvət tamamilə haqlısınız ki, nəsillər arasında bir toqquşmamı deyək, rəqabət olub, yaxşı mənada rəqabət olub. Amma mən onun tamamilə əksinəyəm, bu fikrim. 44 günlük möhtəşəm hadisələr, mən onu sübut etdim ki, şahidiyəm, yəni mən həmin müharibə dövründə gənclərimizin, döyüşçülərimizin yanında çox oldum, hərbi hospitallarda olduq, o yaralılarla çox görüşlərimiz oldu. Onlara həm tibbi, həm mənəvi, burada məktəblərdən şagirdlərimizin yazdığı əskərə məktubları mən çatdırırdım və sizə deyim ki, o yaralıları, o məktubları paylayanda o ki, sözlərdəki o uşaq qəlbi ilə o uşaqlarımız, o gənclərimiz, onların o uşaq qəlbi ilə, ürəyi ilə əskərlərin motivasiya verir. Çox böyük motivasiya idi. Yəni onun o sözlərdəki hikmət, qüvvət çox yüksək idi. Ümumiyyətlə, xalqımızın birliyi, yəni biz nələrin şahidi olduq. Yəni Gonca nənələrimiz maşında bayraqlar tikdi. Yemək bişirən, babalarımız, ki, bəli, yəni öz meydanları dolduran kim gənclər, yəni müxtəlif nəsillərdir. Hətta o bizdə milli mentalitetdə bir söz var. Deyir, kəfən pulunu saxlayan babalarımız belə onlar onu ordusuna yardım kimi verir. Yəni hər bir kəs öz loxmasını əskəri ilə böldü və ondan fəxarət hissi. Yəni gənclərimizin yazdığı
tarixin biz şahidi olduq. Çünki vətən üçün edirik. Bəli, vətən üçün. Əslində bizim proqramın da əsas məqsədi, verilişlər silsiləsinin və layihənin əsas məqsədi məhz gəncləri vətən üçün işlədir. Dünyanın hər yerində ola bilərsiniz. Bəli. Doktor çox düzgün dedi, bu yaxınlarda Hyundai şirkətinin çox möhtəşəm bir biliriz ki, maşın dizaynı oldu. New York'da o nümayiş etdirilirdi və o dizaynı verən Azərbaycanlıydı. Dünyanın müxtəlif elm mədəniyyət mərkəzlərində, beynəlxalq təşkilatlarda Azərbaycanlı gənclər öz istedadlarını nümayiş etdirirlər. Verilişimizin bu hissəsi əlbəttə ki, zaman bizi sıxır və doktorumuza sonuncu sualımızı verdi. Doktor, əslində sual deyil. Mən sizə təşəkkür bildirirəm. Siz həqiqətən də xalq üçün yararlı olan həm bir sahəli çalışırsınız, yalnız çörək pul qazanmaqla yox, həm də ictimai fəalsınız, ictimai lidersiniz, ictimai xadimsiniz. Mən bilirəm ki, müxtəlif tədbirlərdə iştirak edirsiniz, müxtəlif tədbirlərdə çıxışlarınız olur. Və mən inanıram ki, bundan sonra həm də televiziyada bu çıxışlarınızı daha genişləndirirsiniz. Çünki biz sizi sosial mediada izləyirik, məhz o izləmə nəticəsində yanınıza gəldik. Gənclərimizə tövsiyəniz. Gənclər necə eləsinlər ki, həvəslənsinlər? Bəzən bütün dünyada iqtisadi enişdir, bilirsiniz. Pandemiyadan sonra insanlar tənbəlləşib də işləmək istəmirlər. Və gənclər deyirlər ki, iş yeri yoxdur, nə bilim, maaş azdır. Sizin tövsiyəniz? Mənim tövsiyəm... Siz işə başlayanda maaş bundan azdır. Təbii, təbii. Daha çətin idi. Yəni, indi hər şey biz internet dövründə əslində yaşayırıq. Daha asandır əldə etmək, informasiyalar. Məsələn, biz o zamanda hansısa bir tibbi bilgini əldə etmək üçün kitabxanalar gedirdik, çox böyük vaxt sərf edirdik. Yəni, hər kitabdan bir cümlə topluyurduq və oraya çoxlu zaman. Amma bugün kompüter əsridir, internet əsridir, kifayət qədər informasiyanı asan bir zamanda əldə edirik. O ki, qaldı gənclərə tövsiyəm, mən özümün keçdiyim həyat yolundan asanlıqla deyə biləcəyim əsas odur ki, mütləq əzmkarlıq, mütləq şəkildə zəhmətkeşlik, yəni işdən qorxmaq lazım deyil bütün hallarda. Yəni çalışan üçün həmişə iş var. Yəni o deyirlər ki, iş yoxdur, mən işə taparım. Amma belə dərinə gitsək, görərik ki, yəni əslində professional, peşəkar işçi tapmaq çətindir. Onun üçün öz üzərində daim çalışmaq lazımdır, zəhmətkeş olmaq lazımdır. Müasir bilgiləri sahib olmaq lazımdır. Hər gün oxumaq, çalışmaq və təbii, hər gün çalışmaq, müasir bilgilərə yiyələnmək, öz sahəsində kifayət qədər müasir dövrün tələblərinə uyğunlaşmaq lazımdır. Yəni, tip sahəsində o qədər hər gün yeniliklər olur, müasir olaraq mütləq yiyələnmək və kurslarda, konferanslarda təcrübəsini artırmaq və çoxlu çalışmaq lazımdır. Təşəkkür edir, doktor. Bu, Arzuman Əskərli, tanınmış həkim, ictimai xadimin gənclərə fikirləriydi. Müəyyən mənada vaxtın azlığını nəzərə alıb, biz ondan çox şey almaq istəyirdik. Yəni ki, biz doktora bir daha qayıdacaq və doktor başqa sahələr üzrə fikirlərini bölüşəcək. Amma mən şəxsən gənclərimizin adından, şəxsən özümün adından sizə təşəkkürümü bildirəm. Mən də sizə çox təşəkkür edirəm. Bir diplom aldınız, təbrik edirəm bir daha. Mən inanıram ki, gənclər sizə hələ çox şeylər öyrənə bilərlər. Nəinki dişlərini düzəldə bilərlər, həm də çox məsələləri sizdən öyrənə bilərlər. Qarşılıqlıdır. Mən sizə gənclərdən öyrənirik. Mən sevinirəm ki, vaxtilə bizə Yunanistanlı Hippokrat deyirdilər, İbn Sinanı deyirdilər və digərləri deyirdilər. Amma sevinirəm ki, Arzuman doktor kimi bizim tanınmış, savadlı, peşəkar, ən əsaslı intellektual həkimlərimiz, düşüncə adamlarımız var ki, biz nəinki sağlamlığımızı, həm də mənəviyyatımızı onlara həvalə edə bilərik və onlar bizi, gənclərimizi inkişaf etdirə bilərlər. Təşəkkür edirəm. Təşəkkür edirəm. Əziz dostlar, bir daha xatırladım ki, Azərbaycan Gənclər Fondu və Azərbaycan Respublikasının Gənclər Təşkilatlarının Milli Şurasının dəstəyi ilə Yeni Yazarlar və Sənətçilər İctimai Birliyi Yeni Medianın iştirakı ilə gənclərin motivasiyası edilməsi ilə əlaqədar layihə çərçivəsində verilişdə biz tanınmış doktor Arzuman Əskərli ilə gənclərin bir virtual təmasını yaratdıq. Əgər gənclərimiz bundan nə isə götürürlərsə, nə xoş bizə. Gələn verilişdə görüşənə qədər.
Thank you.